Biz devam edirik, əziz tamaşaçılarımız ve növbəti köşəmiz diyet köşəmizdir. Bugün bizim mövzumuz yoxdur, bugün sizin suallarınızı cevablandıracağım. Odur ki 012 404 31 15 nömrəsinə zəng edin ve mənə olan suallarınızı ünvanlayın. Veya Həkim Alt Xətt İşi Instagram səhifəsinə de öz suallarınızı yazıb SMS vasitəsilə göndərə bilərsiniz. Mən onların hamısını bugün cevablandırmağa çalışacağım. Proqramımızı isə Səlis Danışıq Logopedik ve Psixoloji Mərkəzinin sponsorluğu ilə izləyirsiniz. Əziz valideynlər, övladınız səlis danışa bilmir, kəkəliyirsə, Səlis Danışıq Logopedik Mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təklif edir. Xaricdən gətirilmiş abilaton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur, kəkələmə, eləcə də asma bronxit tədricən və bir dəfəlik aradan qaldırılır. Ümumiyyətlə, Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdə uşaqlarınızın nitq və psixoloji problemlərini aradan qaldıra bilərsiniz. Bu mərkəzdə bir çox yeniliklər var və əgər uşağınızda kəkələmə problemi varsa, birbaşa Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə müraciət edin və son avadanlıqla uşağınızda bir aya 80% kəkələməyə son qoyulacaq. Əgər uşağınızda eşitmə problemi varsa, bu problemi də aradan qaldırmaq üçün Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdə xüsusi otaq istifadəyə verilib. Bu otaqda xüsusi səslənmə qurğuları var ki, və bu otaq xüsusi bu qurğularla təchiz olunub ki, bu da uşağın danışmasında böyük rol oynayır. İmkan verin, uşağınız səlis danışsın və kəkələməsin. Buna görə də Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə tam etibar edə bilərsiniz. Ünvan Nərimanov rayonu, Fətəli Xandıxovski küçəsi 169A. Əlaqə nömrəsi 012 408 98 10 və ya 055 372 33 11-dir. Növbəti təşəkkürümüz bizim dostumuz Medex-ədir. Dostum Medex tibbi və kosmetoloji avadanlıqların satışı ilə məşğul olur və verişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf mənzəmələrinin satışını həyata keçirən Medex MMC-yə təşəkkürümüzü bildirik. Sizin də hər hansı bir tibbi müəssisəniz varsa, yəni ekranda gördüyünüz nömrələrə zəng edib sizə lazım olan bütün ləvazimatları sifariş edə bilərsiniz. Geyimimə görə isə zövqlü və maraqlı xanımların seçimi olan, maraqlı axtarışda olan xanımların seçimi olan Bülbül 28 ünvanında yerləşən Koko butikinə təşəkkür edirik. Koko.baku Instagram səhifəsindən də çeşidlər də tanış ola bilərsiniz. Amma bizim daha bir sponsorumuz var. Bu sponsorumuz haqqında isə bizə Zülfiyə xanım danışacaq. Büfkin məhsulları. Bəli, xoş gördük sizi. Necəsiz? Yaşayım çox sağ olun. Nədir bu büfkini bu qədər yox deyə bilməyəcəyimiz qədər vazgeçilməz edən. Siz danışın bizə, bizə məlumat verin. Bəli, çox sağ olun mənə dəvət etdiniz. İkinci dəfə sizə Büfkin haqqında məlumat vermək istəyirəm. İki kəlmə ilə təkrar olmasın deyə Büfkin ümumi haqqında məlumat vermək istəyirəm. Buyurun. Artıq 50 ildir ki, Alman brendidir. Körpələrə və bütün ailəyə xüsusi qulluq və qayğı bəxş edir. Xüsusi tərkibinə görə Büfkinin bütün məhsulları, bütün seriyaları antiseptik və müalicəvi effekt göstərir. Və başlamaq istəyirdim. 5 seriyamız var biz dedik keçən dəfə. Mən bu gürdanı zəhmət olmasa. Bizim işçilərimiz mənə olan xüsusi sevgilərini bildirmək üçün belə bəzi illər diyet köşəsini. Sağ olsunlar. Aha. Mən başlamaq istəyirdim. Bütün istəyirsiniz. Bəli. Mən kremdəmə sonra yerinə vazgeçilməzdir. Məncə hər bir xanımın sumkası da mümkün olmadı. Xüsusilə soft, bəli, incə seriyası. Mən maşında da var. Nə gözəl, nə gözəl. Nəinki çantamızda, hər yerdə bir mümkün olsun. Bəli. Və demək istəyirdim ki, uşaq doğulduğu gündən ona necə yeməklə, necə geyimlə, bədən qulluğuna da xüsusi diqqət yetirmək lazımdır. Ümumiyyətlə, mən deyərdim ki, körpəyə qulluq anaya öz qulluğundan başlayır. Çünki hamiləlik dövrü ana gərginliyi olmamalıdır ki, ana xoşbəxt olsa, uşaq da sağlam və xoşbəxt olacaq. Hamiləlik zamanı dərində yaranmış qurluq, dartınma, çatlar xanımlara, hər bir xanıma bir diskomfort yaşadır. Hətta ağrı yaşadan hallar olur. Bu hallar olmasın deyə, məncə hər bir xanımın evində mütləq hər bir xanımın, hamilə xanımın ana seriyası olmalıdır. Çünki ana seriyası çox zəngindir, çox gözəl tərkibə malikdir, bitkilər ekstraktlarıdır, jojoba yağıdır, karite yağıdır, it qurudur. Yəni hamiləlik çatları yaranmasın deyə profilaktik məqsədlə almaq istifadə edə bilərik. Aha. Bəli, gündəlik istifadə edə bilər. Gözləməyək ki, son çatlar yaransın. Bəli, bəli. İlk gündən istifadə edə bilər xanım. Aha. Ki, tam rahat, sərbəst, xoşbəxt hamiləlik sürsün. Keçək ikinci mərhələyə. Bəli, bəzi seriyamız bizim ən çox sevilən seriyalardan biridir və bu seriyanın bugün sizə Voşgel
məhsulu haqqında məlumat vermək istəyirəm. Niyə məhz bunu seçdim? Çünki çox rahat və çox həm qənaətlidir. Çünki ilk gündən və bütün ailə üçün həm başdan tutmuş ayağa qədər yumaq olar. Körpələrdə bildiyiniz kimi başında baş dərisində qabıqlar olur. O qabıqları çox vaxt anılarımız şikayət edir ki, təmizləyə bilmir. Məhz boş geylə təmizləmək olar. Xüsusi tərkibinə görə o qabıqlar yumşalır və təmizlənir. Və yenə deyirəm, bütün ailə bir dənə almaqla tövsiyə edirik ki, həm körpə, həm bütün bir güllənin iki dovşan vurur. Bəli. Bütün geylə ilə. Bəli, bəli. Büfkinin yağını demək istəyərdim sizə. Körpələrə hər yuyulmadan sonra bədəndə qızartı, səpki varsa onun da qarşısı alır. Bədəndə, dəridə, siz həkimsiz bunu mənə yaxşı bilərsiniz, bariyer, gidrolipid bariyer var. Gidrolipid bariyerin qorunması və yenidən olması bunun üçün büfkin yağını tövsiyə edirik. Edirik. Bəli, çünki gidrolipid bariyeri çox vacib bariyerdir, su, tərimiz ibarətdir ondan. Ona görə büfkin yağı bu bariyeri qoruyur. Bəli, hər istifadədə, hər gün istifadə edə bilərsiniz. Sizə həm öz qızımın çox sevdiyi, həm də ki, qızlarımızın çox sevdiyi, bu gün qızlara biraz vurğulayaq. Bu gün xanımlar günü elan olunur büfkəndə. Buyurun, yazıq kişilər. Bəli, Kit seriyasının Prinsessa Rosalia. Sizin əsl mənasında prinsessa qızınıza, prinsessa kimi yuyunmağı... Mən gərək gəlinim halında. İnşallah. Mənim qızım yoxdur. İnşallah. Bəli, Prinsessa Rosalia xüsusi qoxulu və görürsünüz ki, həm görünüşü, həm əlimdə göstərdim, həm duş gelidir, həm saç şampuni, həm də kondisioneridir. Yəni, xanım qızlarımızın çox sevdiyi bir məhsuldur. Məncə, hər bir xanım öz qızına bunu almalıdır. Yaxşı, bacımın qızına alaram. Ayla, bir büfkən qabaqsan, bala. İnşallah. Oğlanlarımızı da unutmuruq. Yunus Bartsmen və həm duş geli, həm şampuner, ikisi bir arada. Kit seriyamızın çox bir məhsulu, ikisi bir aradadır. Bir də sizə deyim, o keçən dəfə gətirdim, yəqin istifadə elədiniz. Kalendula seriyasının üz üçün. Hanım, mənim kremim. Bu arxadadır deyəsiniz. Hə, arxadadır sizin ki. Gizlətmişəm ona. Bəli, bəli. Kalendula seriyasının üz üçün, üzü nəmləndirmək üçün. Quru üz, həm körpədə, həm anada. Xüsusilə qış aylarında. Bəli, bəli. Yəni, payız və qış aylarında. Ətraf mühitin pis təsirini aradan qaldırmaq üçün, dərinin nəmli, təravətli və gözəl qalması üçün. Bu, səhər, axşam fərqi varmı? Yox, heç bir fərq yox. 24 saat büfkədən istifadə edin. Bəli, istifadə edə bilərsiniz. Yəni, inşallah siz də istifadə edin, mənə gələn dəfə deyərsiniz. Təşəkkürlər bizim 5 mərtəbəli sponsorumuza, büfkin məhsullarına. Sizə də təşəkkür edirəm, gəldiniz, bizi belə məlumatlandırdınız. Mən eşitməkdənsə bir Zülfiyyə xanım eşitmək daha məqsəd uyğundur. Təşəkkürlər. Çox sağ olun. Və mən keçid alım sizin suallarınıza, əziz tamaşaçılarımız. Görək bizə nə yazmışsınız. Sualları artıq mənə ayırıb da qoymuşsunuz. Amma yenə də mən bir Instagram səhifəmizə də nəzər salım. Əlaqə nömrəmizi də bilirsiniz. Zənglər olarsa bizim rejissorlarımız yəqin ki, zəngləri mənə qoşacaqlar. Və bugün biz belə qərar aldıq ki, sizdən gələn sualları cavablandıraq və yazıblar ki, yaşıl çaylardan hansını məsləhət görürsünüz, dəmləmə mi, yoxsa paket mi? Sizə hansı rahatdır, onu da istifadə edə bilərsiniz. Hörmətli tamaşaçımız bu sualı yazan, sadəcə gündə 2 fincanın üstündən çıxmamağınız tövsiyə olunur. Amma paketlənmiş çaylar sadəcə sizin, belə deyək, sizə daha belə komfort yaratmaq üçün, daha rahat istifadə edə bilməyiniz üçün istifadə olunub, bir problem olacağını düşünmürəm. Daha sonra yazıblar mənə, tutu xanım necəsiniz, mənim 57 kiloyam, necə edim ki 50 kiloya düşüm? Yemək də gündə 2 dəfə yiyirəm, səhər və axşam saat 6-7 arası yiyirəm, amma arıqlamıram. Mənə bir məsləhət verərdiniz, xayiş edirəm, verin sizə hər gün izləyirəm, suallarınızı cavab verirsiniz, təşəkkür edirəm. Allah sizi qorusun, təşəkkürlər. Amin hamımızı, amma gündə 2 dəfə yemək yemək səhvdir. Gəlin, bundan başlayaq. Siz minimum 3 ana öğün yeməlisiniz və ən azından heç olmasa 2 dənə də ara öğündən istifadə etməlisiniz ki, maddələr mübadiləni sürətlənsin. Çünki gündə 2 dəfə yediyiniz zaman maddələr mübadiləmi zəifləyər və siz göndəriniz o az miqdarda qidanı orqanizm depolamağa başlayacaq deyə siz arıqlaya bilmirsiniz və çəki dirənci yaşayırsınız. Bundan əlavə su deyirik, su içməyinizi tövsiyə edirəm hər zaman olduğu kimi.
və fiziki aktivliyiniz, indi hal-hazırda hansı səviyyədədir bilmirəm, amma fiziki aktivliyinizi də bunun üzərinə artırsaz, çox daha gözəl nəticə əldə edəcəksiniz və məncə biz bir təşəkkür mesajı da alacaq. Tutuq hanım, necəsiniz? Mənim boyum 1.50, çəkim isə 75 kq-dır. İdeal çəkim nə qədər olmalıdır? Yaşınızı təəssüf ki, yazmamısınız, amma bugün 75 kilo ikən mən sizə desəm ki, 50 kilo olmalısınız, bu sizi stresə salar. Buna görə də biz ilkin hədəf olaraq, ilk hədəfimiz 60 kilogram olsun. 60 kilogram çəkini hədəfləyin özünüzə, ideal çəki olaraq. Daha sonra yazıblar, bizə Nailə xanım yazıb ki, boyun 1.53, çəkim 63, normada neçə olmalıyam? Narahatçılıq qarın nahiyəmdə də çox xahiş edirəm. Nailə xanım, gecə yemələriniz varsa, gecələr yeməyəcəksiniz, səhər ac qarına və gec saatlarda meyvə istifadə etməyin. Çalışın, ölçülü yeyin. Yəni, mən hər zaman bunu vurguluyuram. Bir daha istəyirsiniz, bu bizim boşqab modelimizi xatırladım sizə. Boşqabınızın tən yarısını tərəvəz yığın. Tən yarısına ət məhsulları və digər üçdə bir hissəsinə ət məhsulları və digər üçdə bir hissəsinə çörək istifadə etsəniz, yanında bir ayran da istifadə edə bilərsiniz. Çox istəyirsinizsə əgər, yiyə bilmirsinizsə quru yeməyi. Bu şəkildə istifadə etsəniz, daha məqsədə uyğun olur. Bir də, əgər dolğunluq hissi olmursa, mən tövsiyə edirəm yeməkdən ilk olaraq biraz çorba içəsiniz. Bir çömçə qədər çorba içib daha sonra ana yeməyə keçəsiniz. Çünki bu zamanda mədən dolğunluq hissi artdığı üçün və ya ara öyündə hətta biraz çorba istifadə etsəniz, növbəti öyündə daha az qədər qəbul edəcəksiniz və bununla da əslində porsiyalarınızı ölçülü bir şəkilə sala bilərsiniz. Daha sonra yazıblar, salam ailəmizin gözəl həkimi Tutu xanım, təşəkkürlər Nigar xanım. Bir yaş 4 aylıq qızım var, ana südü ilə qidalandırıram. Gündüz süd vermirəm, ayırmaq istəyirəm, amma gecə verirəm. Gündüz uşağa neçə dəfə yemək verməliyəm, mümkünsə saatla cavablandırarız. Öncədə minnətdaram, sizi çox sevirəm. Təşəkkürlər, əksik olmayın. Bunları yaxşı olar ki, siz uşağınızın pediatri ilə məsləhətləşəsiniz. Nə üçün? Çünki mən uşağınızı öncədən izləməmişəm və onun qida alışqanlıqlarını bilmirəm, yuxu rejimini bilmədiyim üçün 100% sizə məlumat verə bilmərəm. Amma gecə ana südü verirsiniz, lap yaxşı verin, nə qədər ki var, istifadə etsin, ana südü ən gözəl qidadır. Səhər, günorta, axşam yeməyi mütləq olmalıdır, ara önlərində meyvə püresi verə bilərsiniz və ya yavaş-yavaş dişləri varsa artıq yavaş-yavaş alışdırın qatı qidaya da. Şorba olmalıdır mütləq günün ən azından bir öyünündə. Daha sonra həm sıyıq istifadə edə bilərsiniz ara öğünlərdə və ya ana yeməkdə, həmçinin də ət xorəkləri də mütləq olmalıdır. Yumurtadan da istifadə etməyiniz zəruridir. Mütləq istifadə edin yumurtadan da, çünki ana südündən sonra ən gözəl protein qaynağı məhz uşaqlarımız üçün yumurtadır. Babay Fuad yazıb, Tutu xanım, mənim boyum 1.62, bu xanım yazıb, kimisi uşağın adına yəqin açıb Instagram. Boyum 1.62, çəkim 58 kq-dır. Normal çəkin nə qədər olmalıdır boyuma görə? Məncə, heç olmasa 52 kilogramı görsə ideal hesab etmək olar. Yəni, ideal anlayışı da biraz fərqlənir. Burada yaş önəmlidir və artıq çəkinizin toplanma yerləri önəmlidir. Bayaq az öncə bir xanım zəng vurmuşdu mənə, deyir, bu çəkim normaldırmı boya görə? Rəqəm olaraq normaldır. Xanıma sual verdim ki, siz güzgüdə özünüzü bəyənirsinizmi? Yox, dedi, çünki qarnımda artıq pilərim var. Ona görə də siz özünüzü güzgüdə bəyənirsinizsə, bəlkə 58 sizin üçün normal çəki ola bilər. Amma yox, bəyənmirəm deyirsinizsə, o zaman 54-52 kilograma kimi yendirə bilərsiniz çəkinizi. Daha sonra yazıblar bizə, 1.55 boyda, yaşım 16, 60 kilogram çəkim nə qədər olmalıdır? Heç olmasa 50 kilogramı görək. Daha sonra yenə qarın nahiyəmdə çoxdur yağlarım, nə edim deyə soruşurlar. Boyum 1.60, çəkim isə 75-dir. Baxmaq lazımdır, səbəbini araşdırmaq lazımdır və burada mən istəyərdim ki, məsələnin estetik tərəfi yox, məhz sağlamlıq tərəfi sizin üçün vacib olsun. Çünki biz nə dedik, xanımlarda bel çevrəsi 88 cm-nin üstündədirsə, bəylərdə 102 cm-nin üstündədirsə, o zaman siz hər ötən gün bu 75 kilogram çəki ilə həm şəkərli diabetə, həm də ürək damar xəstəliklərinə, həm hipertaniyə, həm insulta, həm sümük dayaq sistemimizdəki problemlərə yol açırsınız və bu problemlərə hər gün dəvətnamə göndərirsiniz. Buna görə də ilk öncə sağlamlıq tərəfini düşünüb məsələnin bu çəkilərdən vaxtında azad olmağınızı sizə tövsiyə edirəm. Bəs nə edək, haradan başlayaq deyirsinizsə, təbii ki, Mediland Hospitalın arıqlama mərkəzinə müraciət edə bilərsiniz. Sağlam qidalama və arıqlama mərkəzimizdə siz gəldinizdə sizin üçün xüsusi dietoloji paketlər hazırlanıb ki, bu paketlərlə siz mən niyə kökəm, mən niyə bu çəkidəyəm sualının cavabını tapırsınız. İlk öncə sizin nə üçün kökəldiyiniz, yəni məsələnin səbəbini axtarırıq ilk öncə, kökünü tapırıq və daha sonra sizə uyğun,
sizin orqanizminizə, sizin bioloji ritminizə, sizin qida alışqanlıqlarınıza uyğun bir qidalanma planı tərtib olunur ki, siz bu arıqlama planı ilə sağlam şəkildə ac qalmadan ən əsası arıqlayırsınız və bizim mərkəzimizdə mövcud olan InBody body analizatoru isə bizə imkan verir ki, sizə mövcud çəkiniz haqqında məlumat versin. Mənim köməkçimi çək İslamı. Bu mənim köməkçim InBody-dir və InBody analizatoru nə edir? Bizə sizin mövcud çəkinizin əzələ yağ və su nisbəti haqqında məlumat verir ki, biz də sizin növbəti gəlişlərinizdə qorxmadan işimizə əmin olduğumuz üçün sizə göstəririk ki, bax Ay xanım, keçən dəfə gələndə 40 kilo yağım var idi, indi 35 kiloqramdır. Yəni itirdiyimiz çəkinin yağdan getməsini təmin edirik. Bəs də bu qədər danışdım, nəfəsim kəsildi. Təşəkkür edirəm, əziz tamaşaçılar, bizi dinlədiyiniz üçün. Və biz diyet köşəmizdən ayrılırıq, amma ekranlara biraz daha yaxın əyləşin. Çünki birazdan 21-ci əsrin bəlalarından olan hepatitlərdən danışacaq və bu mövzuda çox güvəndiyim bir xanım, bir həkim bizim qonağımızdır.